Ay. Nə varsan? A, pişt. Ay, sən balondur o. Qızım. A, dostlar, bunun balasıdır bu. Necə oxşayır, ağ-qaradır. Biti. Balondur sənin. Ata sənə toyuq qızarmışı verdi, qəşəng. Atacan, özüm yediyimdən gətdim sənə verdim. O məşim. Mənim pıtıq qızım. Dostlar, bu bir qəşəng pişikdir. Çox qəşəng pişikdir. Çox ha, gözünün birini çıxardıblar bunun. Bilmirəm də indi necə olub. Gözünün biri yoxdur, biri var. Dünənləri salfetka ilə zadına silmişəm, təmiz şey, nəm salfetka ilə gözünün zadını almısın. Oğullu qızım. Yeməyin qurtarıb ata sabah çıxanda sənə yemək alacaq. Ata sənə qəşəng 10 paçka alaram, 3-4 gün yeyərsən. Halal xoşun olsun ha. O da orada yeyir. Bu balasıdır, özü kimi ağ-qaradır. Nuş olsun 200-ə də. Halal xoş olsun.